Sen gördün mü? Nece sevdiler birbirini. Nece ihtiyatla toxundular. Nece öpüşdüler. Nece sarılarak bir bədən oldular. Sen gördün mü? Sen gördün mü dalgaların qayalarda pərvaz etməsini? Qağayların günəş şəfəqində sahil boyu kölgəsinə baxıb süzməsini? Sen gördün mü? Gördün mü aşığını arzulayıb necə göynədi? Necə qıvrıldı? Sen hiç aşık oldun mu? Sevgilim.